Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Abbas Səhətdə, yəni 3-cü mikrorayonda 5 mərtəbəli binanın 5-ci mərtəbəsində hər bir şərait olan, bax, belə bir mənzil kirayə verilir. Kirayə haqqı 470 manatdır. Ola bilsin qiymətində mütləq razılaşma olsun. Hal-hazırda otaqlardan birini göstərirəm. Bu mənzildə gördüyünüz əşyaların hamısı təzədir. Eyni zamanda işlək formadadır. Yəni, elektroaparadovaniyə nəzərdə tutdum. Hal-hazırda otaqlardan birini görürsünüz. Bax, dıvıq spani kravat, bir dənə kravat. Bax, burada olan əşyalar yenidən sizə göstərirəm. Qiyməti dediyim kimi 470 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Qapısı dəmirdir. Bax, hal-hazırda qapısını görürsünüz. Deməli, bu bina Abbasət adına xəstəxananın arxasında, eyni zamanda poliklinikanın arxasında demək mümkündür. İndi isə otaqlardan birini görürsünüz. Bax, bu, deməli, otaqlardan biridir. Televizor var. Deməli, blissos. Qarşıda görmək mümkündür. Yenidən bu evdə olan əşyalar yenə təkrar edirəm. Həm ev, mənzilin özü əla və keyfiyyətli təmirlidir. Eyni zamanda deməli əşyaları görmək mümkündür. Hamısı təzədir. İndi isə üçüncü otağa keçirəm. Bax, bura isə deməli üçüncü otaqdır. Evdə olan əşyalar bax bunlardır. Yenidən deməli evdə olan əşyalar sizə göstərirəm. İndi isə balqonuna keçirəm. Balqonu bildiyiniz kimi bu mənzillərdə, yəni Leningrad proyektlidir. 6 metr uzunluğudur. 1.30 enidir. Bax, bu cürdür. Bundan başqa 19 və 24 nömrəli orta məktəblər çox yaxınlıqda yerləşir. Abbasət adına xəstəxananın qarşısından bildiyiniz kimi bir neçə ədəd marşrutlar işləyir. Bura isə hamamıdır, təmirlidir. 2 tonluq su bakı var. Bura isə bu zonadır. Bundan başqa AV və OBO marketlər çox yaxınlıqda yerləşir. Uşaq baxçası var yaxınlıqdan. Eyni zamanda 9A nümrəli marşrutda yaxınlıqdan işləyir. Ancaq Abbasətin qabağından çoxlu sayda işləyir. Yadımdan çıxmışdı. Yəni, kombi sistemidir evdə. Bura isə mətbəğidir. İnternet xəddini görmək mümkündür. Bax, gördüyünüz əşyaların hamısı təzədir. Yəni, bax, bu evdə bütün əşyaların hamısı təzədir. Paltaryan maşını görmək olar. Qarşıda, deməli, şkafdır. Bax, bu cürdür. Bura isə, deməli, ikinci balqonudur. Bax, belə bir üç otaqlı mənzilin hər bir şəraiti olan, eyni zamanda, bax, xalalginlikdə görmək mümkündür. Hər bir şəraiti olan belə bir mənzilin kirayə haqqı 470 manatdır. Qiymətində ola bilsin, mütləq razılaşma olsun. Sizlərə uğurlar.